Ruslar nə üçün bizim o ərazilərə qayıtmağımızı istəmir və onların bu dırnaqarası istəyi nə nəticə verəcək? Çox sağ olun. 2 ildir müharibə qutarıb, 2 ildən çoxdur və o siz dediyiniz prosesi Ruslar indiyənə qədər Rusiya sülh məramlı qüvvələr, konkret olaraq Rusiya dövləti bu siyasəti aparıbdır. Sülh məramlılar icraçılardır. Onlar Rusiya dövlətinin Kremlin göstərişlərini yerinə yetirirlər. Biz isə bu 2 il tamamlanana qədər kifayət dərəcədə səbir göstərdik. Amma dövlət başçısının dediyi kimi səbrimizin də bir həddi var, tükənməz deyil. Və mən deyərdim ki, siyasətdə bir master klas oldu. Nədir? Buna deyirlər yumşaq hücum. Yumşaq hücum nəyə oldu? Biz hərblə deyil, əskərlərimizlə deyil, məhz ekoloji hücum etirazla. Ekoloji etirazla çox ciddi bir həqiqətən də siyasətdə master klas ola biləcək. Bütün siz saydınız ki, o 3 kroniki qüvvə var. O 3 kroniki qüvvəyə, o xəstəyə cavab vermiş oldu ki, biz bura bizimdir, biz gəlirik bura. Özdə sülhlə gəlirik. Ən həssas bir təşkilatla, ekologiya ilə gəlirik. O yer də bizimdir, orada qazdıqlarınız nə varsa. Təbii sərvətlər də. Təbii sərvətləri onu nəzərdə tuturam. Onlar da bizimdir. Bir neçə istiqamətdə mesaj verir. Çox doğrudur. Yəni bu siyasətdə doğrudan da master klasıdır ki, heç kəsə bəhanə vermədik ki, ay biz bura kiminsə belə də hüquqlarını pozuruq, onların çox sevdiyi bir genosid sözü var axı, soyqırım sözü var axı ki, genosid, biz sadəcə olaraq göstərdik ki, bax bura bizimdir, bizim də mülkü təşkilatımız gəlir. Bugün isə bizim jurnalistlərin ora buraxılmaması, o siz deyirsiniz ki, bunu niyə belirlər? Nəinki jurnalistlərin buraxılmaması. Siz biləsiniz ki, bu 2 il müddətində Rusiya sülh məramları heç gün imkan verməyiblər ki, bu yoldan Azərbaycan keçirsə erməni çıxmamalıdır. Erməni keçirsə Azərbaycan çıxmalıdır. Yəni bu iki belə hansısa bir şəkildə istəyir hərbiçilərin, istəyirsə də mülki şəxslərin qarşılaşmasını qəti şəkildə qarşısına alıblar. Axı bunlar silahlı deyillər.